Bəli, bugün Azərbaycanda o sizin dediğiniz anlayışda prodüser olsa və doğrudan da sizə şəxsən yaraşar. Niyə? Çünki sizdə o star ışığı var da, səhnəniz də var, rəqsiniz də var, ifanız da var, sənətiniz, hər şey var öz yerində. Amma sizə o xərc qoyulsa, bugün haralarda olarsınız? Desəm, yəni mən artıq ölkədən kənar çıxaram, mən elə hesab edirəm. Ölkədən kənar çıxmaq istəyərdim. Yəni, ölkəni təmsil etmək istəyərdim ən gözəl arenalarda. Bəlkə də hansısa uzun müddətli iş əməkdaşlıqlarım olardı xarici bəndlərlə, xarici orkestrlarla. O qədər işlər qurmaq olar ki, ölkəni ən yüksək səviyyədə təmsil etmək üçün və dünyadan artıq Azərbaycanı işıqlandırmaq üçün pop ifaçısı kimi, estrada ifaçısı kimi. Yəni, bunda özümdə tam qüvvə hiss edirəm. Bilirəm ki, bunu edə bilərəm mən. Çünki həm dil baxımından, yəni ingilis dilimdə səlis, yəni... Avroviziya səhnəmizdə də ola bilər Nərmin əslində. Avroviziya səhnəsi mənim üçün bir tramplin ola bilər. Mən onu belə görürəm. Mən əslində fikirləşirəm ki, mən Avroviziya üçün artıq çoxdan yetişmişəm. Lakin hələ ki, təklif almamışam, təmsil edim ölkəni. Olsa məmuniyyətlə bunu edərəm. Çünki əminəm ki, yəni, keyfiyyətli edərəm bunu. Əminəm bunu. Həm də rəqslərinlə mənə elə gəlir ki, yaxşı da meydan oxuyasam. Baxır, çoxlu şeylər qurmaq olar, səhnəcik qurmaq olar, rəqslə əlaqəli, vokal mahnısı ola bilər, sinə səsimdən tamamilə fərqli bir şey oxuya bilərəm.